Allah insanları yaratdığı və onların ən gözəl formada və ən mükəmməl surətdə olmasını üstün tutduğu təbiətlə vəsolan əlaqə. Peyğəmbər sallallahu alayhi və sallam buyurub: "Beş şey fitrətdəndir: sünnət etmək, qasığı qırmaq, dırnaqları kəsmək, qoltuqaltı tükləri yolmaq və bığları qısaltmaq." Fitrətdən olan xüsusiyyətlər dəmirlə qırxınmaq, bu da qasığın qırxılmasıdır. Buna ülgüc və cilet kimi dəmirlərdən istifadə olunduğuna görə belə ad verilib. Eləcə də müasir təmizləyicilərlə tərəş olmadan belə təmizlənmək olar. Sünnət bu kişilərə vacibdir. Doğumun 7-ci günündə olması müstəhəbdir. Çünki belə olduğu halda daha tez sağalır və uşaq mükəmməl böyüyür. Bığları kəsib qısaltmaq. Qısaltmaq deyiləndə təmiz və gözəl olması üçün eləcə də kafirlərə müxalif olmaq üçün çox qısaltmaq lazım gəlir. Dırnaqları kəsmək. Bu da onları gözəlləşdirir və altında yığılan kirləri təmizləyir. Qoltuq altı tükləri yolmaq, yəni orada bitən tükləri almaqdır və onu yolmaq, qırıxmaq və başqa üsullarla almaq sünnətdir. Çünki onu almaq təmizliyə və pis qoxuların aradan getməsinə səbəb olur. Bu beş xüsusiyyətlərə əlavə olaraq saqqalı uzatmaq, misvak istifadə etmək, buruna su çəkib içini təmizləmək, ağzı yaxalamaq, əlləri oynaqları ilə birlikdə o xalayaraq yumaq, yəni barmaqların üzərində olan düyünləri yumaq, çünki ora kir toplanır və ayaq yolunda su ilə yuyunmaq daxildir. Ayşə rədiyəllahu anha rəvayət edir ki, Allah rəsululu sallallahu əleyhi və səlləm belə buyurdu: "On şey fitrətdəndir. Bıqları qısaltmaq, saqqalı uzatmaq, misvak istifadə etmək, buruna su çəkib içini təmizləmək, dırnaqları kəsmək, əlləri yumaq, qoltuq altı tükləri yolmaq, qasığı qırıqmaq və ayaq yolunda su ilə yuyunmaq. Vəcizə də ağzı yaxalamaq"